yaşasın, belə də yaşasın. Allah belə yaşasın. Alın, olmayır mənimlər. Azərbaycan belə yaşasın. Otxa, düş bax da. Sərbəzlər gedir baba, gördün. Hə, səni yaşayır, düşürsən bir kişinin yarısı. Otaydan silahlar yandı. Düz gedirlər, xalaqlayacaq gedəcək. Kontrol edirlər, la. Özə paytaxt yeməsinlər. Mən də çox, çox, çox. Qoy biraz baxaq sana. Bəs bu bayrağı ara vuruqlar bunlar. Sağ ol. Qarara gedirlər, hə? Hə? Və orada bayraq var, onu oraya gedirlər. Görərsən o taq. Hələ ora Azərbaycan əlində, əsgərə gedir aşağı. Azərbaycan, bunların hamısını əsgərlər görmədin sən? Saldırlar aşağı, evə bax. Bunlar hamısı alın, 30 km üstəlikdir. Azərbaycan gəldiğində bunlar şehirlərdə qorxublar. Hələn bunlar Azərbaycanın sərdin üstündə gözüm tərçən vəsətdə qalqalanır. Azərbaycan tərçən burada. Hə, da görəsən diqqətlə baxsan, biraz normal halda görsənir. Erməni deyil, Azərbaycanlılar özləri ilə deyil, yalandan deyil. Bir dəstədə o da oradan saldırırlar, bax diqqət namazan, o da görüşür. O da yolun apı körpün üstündə baxsan, o da ayrıca. Oxa, gördün, körpün üstündədir, ikisi üçün orada durur.